nümunəsi, fədakarlıq nümunəsi, vətənpərvərlik nümunəsi. Çox çalışqan. Amma həyatı boyu özünə işləmir. Heç zaman. Çox çalışdı. İnsanlara haqqı, hüququ bəzi hallarda tapdananlara, ayağına daş deyənlərə, hər kəsə hiyən oldu. Yaxın oldu, məlhəm oldu. Çoxlu savab qazandı. İnşallah ümid edirəm ki, o savablar, o dualar, o son nəfəsini belə, o duaların müşayiəti ilə belə, hər kəs Allaha yalvardı, onun üçün dua edirdi. İndi hər kəs arxasınca rəhmət oxuyur. Milyonlarla insan, təkcə Azərbaycanda yox, Özbəkistanda, Türkiyədə, Qazaxıstanda, Qırğızıstanda. Mən Qənirə xanımla çox səfərlərdə olmuşam, tədbirlərdə olmuşam və onun necə bir əhatəsinin olduğunu, Türk dünyası, Turan arealı boyda bir çevrəsinin olduğunu bilirəm. Hər kəs duaçıdır, ümid edirəm ki, o duaların uğurlanmasında, yola salınmasında, Qənirə xanımın haqq dünyasında rahatlıq və cənnət tapmasında rolu olacaqdır. Allah bacımıza rəhmət eyləsin, millət vəkilimizə. Türk dünyasının fədakar evladına Allah rəhmət eyləsin. Millətimizin başı sağ olsun. Sağ olun.